Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Hörmətli izleyiciler, xəbərə keçməzdən əvvəl videonu son dərəcə bəyənmənizi xahiş edirik. Avropa İttifaqının Xarici Siyasət və Təhlükəsizlik Məsələləri üzrə Ali Nümayəndəsi Josep Borrell Rusiyaya qarşı sanksiyaların tətbiq olunmasını təklif edəcək. Oxu24.com AFP-yə istinadən verdiyi xəbərə görə bu barədə Borrell Avropa Parlamentinin plenar iclasında çıxışı zamanı bildirib. Bu iclaslarda növbəti addımlar barədə qərarlar veriləcək. Sanksiyaların müzakirələrə daxil edilməsi düzgün olardı. Ayının xarici və təhlükəsizlik siyasəti üzrə Ali Nümayəndəsi kimi təşəbbüs hüququndan istifadə edərək konkret təkliflər verəcəyəm.